Salam aleyküm, Xorazmlidir YouTube kanalımızın abunacıları. Bugün sizlere növbətdəki köçməz mülklərini görsətdik. Baramız əziz dostlar. Ülgen şəhrində 9 naxırında nəmunəli tərəflər bak. Yine gördürlər əzizin 9 naxırında, məsələn, Ülgençdən gələ verişdə 10 tərəfi izdə şünin nəmunəli cayla bak. Şuradan girib gələ verişizdə yine 4 tane cayımız var əziz dostlar. Daxalası həm məsatıladır 150 metr kovat. 150 metr kvadratda caylaşkan iki tarzlı üylərimiz. Şunda iki zal, pəstə bir spalini, yukarıda yenəm iki spalini, o şey üç spalini, iki zal bayız dostlar. Kuxnaya, sanüzel, həmmə özləri ba. Taşkinski stilda kurulgan, əldində yenə gördürğanlar izdin mestası ba. Biyamalalı deval bilən bəkləb. Kurub alışsanız mümkün. Xalasanız da, şu duruşunda satıladı. Kadastr həmmə hüccətlər təyyar, doğru namınıza ötkəz bərlədi. Xalasanızla şu duruşda tapşırladı, xalasanızla pat külüşe tapşırıb bərlədilək yenəyiz dostlar. Pat külüş buladın olsa 400 milyon, yox, şu duruşunda alamanda seyizlə 250 milyona bərlədəyiz dostlar. Hazır iki qısmından sizlərə göstərib danışdırıb çıxabərəmiz, fasad qısmı şünləyin. Bir anda yenə uca satılgan öylərəm var əkən, ikisi satılgan əkən, uqlovindək çətdəkiləri. Şunun tərzdə boladı. Hazır sizlərə başda danlı momentdəki üyümüzünü görsətəmiz. İçki qısmını həmməsə bir xil. Birsini görsətəmiz, həmməsə bir xil. İyi, xuda xalası, az EGS razı boladım olsa, bir anda təyyərcay planirovkələrindən sizlərə görsətəmiz. İçik bolub düşədi. Əsəb videorolikimizini, şu like-larını başıb, videorolikimizini like-larını basıb, bir paddeşik etib, görədən basazlar, biz ələm yaxşı, sizlərəm yaxşı, biz ənə videoroliklərimiz tarqaladı. Köpçilik insanlarımız görəydi. Üç ay qıdır bürgərlər işqilib, üylüb oladı deyə ümiddəm. Çünki bir like-larını basıb, paddeşik etib bərsəyiz də, bizə videorolikini başlayıb, sizlərə danışdırıb, görsətib çıxabərəmiz. Əziz dostlar, əziz yurttaşlar, əsə üyünün içki qısmından sizlərə danışdırıb, görsətib varamız. Girgəndən şünnin xol caylaşqan, əziz dostlar. Xol caylaşqan, bir an tərəfdə bir zal, bir spalini, tuvaleti, banisi, sanüzeli və kuxnəsi caylaşqan. Şünnin bələnd bol düşən verəyiz, dostlar. Evvəldən zina qoşlarınız mümkün, benim alal, la xalasa, ikinci taşa çıxadı onu xalasanızla bir andan çıxarsanız mümkün. Onun ayıza qar esləm mənimcə, bir andan çıxarsa, evvəliz giyin qaladı, evvədə çay payı içəyib, üstəl kürsü qoyub, televizor görüb, otara verişləriniz mümkün. Tak, tokları çüşən əkən, gördürmələriz deyin, yenə nələri qoyulqan, avtomat cayı simlə çüşdürtdən beri. Hazır brençətdən görsətib danışdırıb çıxabərəmiz. Birdəyiz dostlar, zal. Yəni, plitə bilən bastırılan birinci etajı tokları gəldi tutdunə. Həm yerə gəldi tutdu. Obşi metr kvadratı 150 metr kvadrat əyiz dostlar. Bir anda yenə bir spalini. Bir spalini düşkən. Bir anda yenə əyallarımız üçün kuxnəsi. Yenə kuxnəsi iş öldəyə məsələn çıra ilət mibirlərini qoysanız da köçəyə çıxaladı, kiçikinə basan bağı, bağ, bir də yenə tuvalet banisi. Sanıq zülü şöldən şöldəyiz, dostlar. İndi gəlib görürsəniz, mümkün, xudaq alasa, benim ala telefonlaşıb gələ vələsilə. İkinci tajdan xud düşünün, azımında zinası yox, zəngilərləm yox əkən, çıxıb görsəçişin ilacı bulmadı. Hazır yan başda, şünün bir cay var əkən, təyyar pat külüş fotdurğan, xalasanızla pat külüş ət tapşırladı. Xalasanızla şudur şunda bərlədim. Pat külüşdə tapşıraman desələ 400 milyon, yox, şudur şunda alıb özümüz ötəmən desəyizə 250 milyona bərlədəyiz, dostlar. 250 milyona bu cayımız satıladı. Şu bağınan bir açıb görsətib ərin kanəsə. İş qoyulubdu. Kiçikinə bozam, şaşlıq başlıq yetən bir gün. Yenəyiz dostlar, doğru gedədi. Bölüngən, hər qəsi, hazır onamı görsətib ötəmiz. Bölüngən.
Özellikle kichkina bo'lsa bog'i bor. İkinci etajda, aziz dostlar, bir zal tushgan, ikki spalni tushgan. Uni endi hozir tayyor, bu yerda uyimiz bor ekan, hozir agar ruxsat bersa, uni ham tushirib ko'rsatib beramiz. Tak, bu yerda bir spalni, bu yerda bir spalni, bu yerda zal aziz dostlar. 150 metr kvadratda joylashgan bizani bu joy. Lekin oldinda yurt turganlarning haddi bor. Tashkentskiy stilda bemalol bera, masalan, chiqarib tambur kurishlaringiz mumkin. Shundan mayli joy qoladi, mesta qoladi. Shu 9 naxrimda keyin namunali joylarni do'rsinda joylashgan. Ko'rib boraverasizlar, videorolikimizni hozir tayyor proyektini ham ko'rsatamiz. Agar yoqsa bemalol telefonlashib olaverasizlar, xudo xolasa. Asosiy tayyor o'yinni ko'rsatamiz. Aziz do'stlar, shu joylarning hammasi deng qurilgan, deng bitgan. Shu 4 joyimiz sotiladi dedik. Yana birini oldini yana devor bilan beklab qo'ydilar ekan, darvozalarni qo'yib, yana katta darvozalardan qo'ydilar ekan. Bir tayyor sotilgan uyni ko'rsatamiz sizlar, proyektning ichki ekan. Mana aziz do'stlar, oldi ham keng qalan. Ko'rib turganlaringizdek, ibidan masalan mashin giradon bo'lsa, bemalol qo'ya olasiz. Ebirni xolasangizlar, zeleniy zona qilib qo'yasizlar, ya'ni bog' qilib qo'ysalar ham bo'laveradi. Yana buning oldinda yana tambur qurdilar. Shu tambur orqali giradilar. Zo'r, ajoyib, gazdan muammo yo'q. Hamma o'zlarini qo'yib yana yashab o'tibdilar ekan. Yalla mina keng bo'l. Ebirda bir topchan qo'yib olishlaringiz mumkin. Polni masalan bera topchan qo'ygan taqdirda ham mashinaga bera polni sig'adi. Yana oldi ko'rinishi. Hozir endi ichki qismidan ham bir ko'rsatib o'tamiz. Planovkasi yaqsa. Joylashsa telefonlasha olasizlar. Mana aziz do'stlar, ko'rib turganlaringizdek, yangi uyimizni ichki qismidan ko'rsatib boramiz. Yana tamburi chiroyli bo'lib turibdi, yana bezab chiroylasangiz, uyga chaklim ko'p suysangiz, ketaveradi yana. Yana planovkasini bir qatar ko'rsatamiz. Zinasini qo'ydilar ekan, yana ikkinchi etajga chiqadi yana. Yan tarafta yine katta hol kalan, o galopla joylashtirdi, televizor koyulgan. Yine bol joylarim kalan. İkinci etajını bir iki katar göstetip ötemiz. Yeah. 250 milyon şu duruşunda belirledi büyümüzünü. Yok yok dese ana, üçüncü etip remont etip verediler. Yeah. 150 metre kvadratta joylaşkan, çıraylı bol tuttu. Yani bir anda bir spaylı düşüken. Yani bir anda yine bir hanas. Benim olan yine hem böyle caylasıp durar herhalde. İşlerim yaksını koyduk. Bir anda yine yukarıda yine bir zalı. Yine şimdi görünürse buladı. Acayip aziz dostlar. Birileri çöplüp olamak ya. Belediyken belediye olup düşüyor. Çıralı olup durdu da aziz dostlar. Belediyken belediye. Birinci etajdan yine yurt turganlarımız değil. Bir anda bir zal. Acayip çıkan palanını kesem acayip. Bir anda yine bir spalli. Şunda iki zal, üç tane spalli. Dört tane spalli. Bir anda sanız yok. Giyin mol bolip çıkan eken. Bir anda ayarlarımız için. Ya. Gördünüz mü? Acayip feyzi uyu olup duruverdi. O da kalasa. Şimdi kaç yollardan koyuversiniz de gazları gelip tuttu. Uyunu görüp çıktık aziz dostlar. Yine yanındaki bitip duran pat kuluş uyunu görsettik. Yine şimdi acayip feyzi uyu buladıkken aziz dostlar. Üzerimizden görüp hazır hayran kaldık. Acayip kette uyu. 250 milyona çok ki buladıkken o da kalasa. Beyim alalı. Telefon klavyeninle. Hazır bu oyunu göstettik sizlere. Yine yaşap oturgalarını kendim göstettik. Bu akşam zor. Ne oldu bize ise? Benim alı telefonla severizle ekranda kaldıramız 250 milyona çotki cay. Pat kulüç etip alamanda seyize. Allah kalası ana.
400 milyon et belirledi. Mesela şu bilen videolikimizi yakıldığımız, eğer kanalımızda taza olsanız da kanalımıza abone olup, like'larını basıp, bizden padişiyat şiyatdan çıkmasın, şunda bize sizlere zor zor acayip büyülerini gösterip para veririz. Mesela şu bilen videolikimizi yakıldığımız.